Cəmiyyətin güzgüsü, milli oyanış, milli özünü dərk proseslərinin əsas istiqamət verici vasitələrindən biri də qəzetdir. İnsan yaşının üstünə yaş gəldikcə həyatını daha mənalı etməyə çalışır. Oxuyur, mütaliə edir. Amma qəzetləri təkcə oxumaqla kifayətlənməyənlər də var. Məsələn, Sumqayıt sakini Tərxan Paşazadə kimi. O ən böyük arzularından birini reallaşdırıb. Dediyinə görə analoqu olmayan kolleksiya yaradıb. Bu topluma isə ölkəmizdə çap olunan qəzetlərin ilk buraxılışları daxildir. Bu kolleksiya adından da göründüyü kimi qəzetlərin ilk sayından ibarətdir. İlk say dedikdə bəziləri elə bilər ki, ilin birinci nömrəsi, amma məndə ümumiyyətlə ilk nömrəsidir. Bu kolleksiyam, deyərdim ki, bir çox müxtəlif kolleksiyaçıların kolleksiyalarından fərqlənir. Çünki indiyə kimi eşitməmişəm ki, qəzetlərin ilk sayını kimsə toplasın. Tərxan sevimli məşğuliyyəti ilə artıq 14 ilə yaxındır ki, məşğul olur. Kolleksiyasının ilk eksponatı isə onun təhsil aldığı Bakı Slavyan Universitetinin təsis etdiyi tələbə dünyası nəşri olub. Yüzlərlə qəzeti toplamaqda ona valideynlər də yardımcı olub, xüsusilə atası. Kolleksiyamın növbəti mərhələsində əldə edə biləcəyi eksponatlar sırf əvvəlki illərdə dərc olunan qəzetlər ola bilər ki, bunları da əldə eləmək müəyyən qədər çətindir. Məsələn, bəzi qəzetlər var ki, hansısa muzeylərdə, kolleksiyalarda toplanır. Təbii, onlar o qəzetləri mənə əksər hallarda vermirlər. Tərxan deyir ki, 300-ə yaxın qəzeti toplamaq elə də asan başa gəlməyib. Dostları və kolleksiyaçının özü də hesab edir ki, onun qoruduğu bu qəzetlər nə vaxtsa aparılacaq tədqiqatlar üçün əhəmiyyətli olacaq. Əksər vaxtlar olur ki, qəzet cəmi bir neçə nömrə çıxır və o sonra itir, batır. Və o ilk nömrəsini ən azından əldə edib onu haradasa qorumaq, fikirləşirəm ki, gələcək üçün çox maraqlıdır, çox yaxşı olardı. O dövrün ictimai-siyasi vəziyyətlərindən tutmuş, o dövrün mədəni proseslərindən tutmuş, hamısı müəyyən mənada o qəzetlərdə əks olunur. Və ona görə də bütün tarixçilər üçün, araşdırmaçılar üçün fikirləşirəm ki, bu çox əhəmiyyətli bir mövzu ola bilər. İndi onun reallaşdırmaq istədiyi iki arzusu var. Birincisi, Dağlıq Qarabağın işğaldan azad olunması xəbərini dərc edən qəzetin ilk nömrəsini əldə etmək. Bundan sonra isə bədnam qonşularımız tərəfindən zəbt olunan tarixi torpaqlarımızda topladığı kolleksiyasının sərgisini keçirmək. Tərxan özü də bilir ki, o gün uzaqda deyil. Tezliklə, dədə-baba yurtlarımız tarixi sahiblərinə qovuşacaq. Bizim də arzumuz, qəhrəmanımızın bu istəyini işıqlandırıb sizlərə çatdırmaq olsun.